Bu videoda sizlərə dünyada yenilən ən iyrənc yeməklərdən danışacağam. Sizlərə məsləhətim yemək yerkən bu videonu izləməyin. Sanakji. Bu yemək körpə Ahtapotun qollarını qırıb canlı halda müştəriyə təqdim olunur. Flipping Bout yaxşı maylanmış yumurtadır. Adətən ördəyin yumurtasını 2-3 həftə sonra diri-diri qaynadılır və sonra birbaşa yeyilir. Duz, çili və sirkə ilə ədviyyat olunur. Əqrəb şorbası Çinin cənubundan gələn bu ənənəvi şorbada əqrəbdən istifadə edilir. Bişirdikdən sonra zəhəri məhv olan şorbanı görmək çoxlarını qorxudur. Çində küçə yeməklərindən birinə çevrilir. Qızardılmış tarantula, qanlı keçmişi olan 8 ayaqlı yemək, acılıqdan əziyyət çəkən kombazallar əvvəlcə məcbur hörümçək yeyirdilər. Hazırda isə adət halına gəlib və hörümçəkləri yeməyi çox sevirlər. Avstraliyanın kol qurdu ailəsinin bir hissəsi olan bu qurd, səhrada yerli avstraliyaların əsas qidası hesab edilir. Bunları çiğ və qızardılmış şəkildə yeyə bilirlər. Bu, arı ilə doldurulmuş peçenyedir. Şokoladı peçenyeləri düşünün. Yaponiyada peçenyada şokolad əvəzinə arılardan istifadə edilərək ləzzətlə yeyilir. Gvenya donuzu tipik olaraq kütöv və qovrulmuş halda hazırlanır. Gvenya donuzunun dovşan ətinə bənzər bir ləzzətə sahib olduğu deyilir. Sevimli ipək qurdu qaynadılmış və ya buxarda hazırlanmış yüngül ədviyyatlı olur. Bütün Koreyada məşhur qanyanaltılardır və adətən küçədə satılır. Çəyirtkələr ən çox İsraildə yeyilir. Yahudilərin dininə görə çəyirtkə yeyilə bilən tək həşəratdır. Bir rəvayətə görə çəyirtkələr hər gün kartof və qarğıdalı taralarını taladığı üçün onları öldürməyə başladılar. Bir müddət sonra artıq yemək halına gəldi. Əziz izləyicilər, videonu bura qədər izlədiyinizsə sizə təşəkkürlərimi bildirirəm. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.